Bakı şəhərindən Sumqayıta gedən magistral yolda, hansı ki o yolun üstündə Xırdalan var, Masazır var, Saray qəsəbəsi var. Yəni bu magistral yoldu da, Bakı şəhərindən Sumqayıta gedən yolda, gedişdə və gəlişdə avtobus zolağına nə ehtiyac var idi? Ümumiyyətlə, magistral yolda bir şəhərlə digər şəhər arasındakı yolda sürətin 90 olduğu, 80 olduğu yolda avtobus zolağına ehtiyac var mı? Qanunla orada avtobus zolağı çəkilməsi labüddürmü? Və yaxud da o yollarda tıxaclara səbəb avtobusları idi mi? Yox, qətiyyən. Əksinə, o avtobus zolağını Bakı-Sumqayıt yoluna çəkmək nə? O yollarda tıxac yaranıb. Tıxacın saatını əvvələ çəkmisiniz. Şəhərin içində avtobus zolağı əla, təşəkkür edirik. Amma Bakı-Sumqayıt arasında avtobus zolağının olması məntiqə sıxmır və sıxmır. O zolaq axıra qədər gedir ki, mənim xəbərim yoxdur. Mən yalnız yəni, Xırdalan istiqamətində gedən zolaqları görürəm və bəyənirəm. Avtovağzala qədər gəlir. Niyə gəlir, onu da başa düşə bilmirik. Və Masazır dairəsinə qədər gəlir. Ya orada da niyə gəlir onu başa düşə bilmirik də. Masazırı dönmək istəyən sakitcə dönüb çıxıb gedəcək. Avtobus zolağına görə əksinə dönmək istəyən yazıq qorxa-qorxa qalıb ki, dönərəm birdən cərimə gələr. Özə dərhal dünən bir xəbər oxudum. Cərimə gəlirmi avtobus zolağına? Əlbəttə ki. Dünən özə bir xəbər oxudum. Avtobus zolağına çıxan sürücülər daha sürətlə cərimələnəcəklər. Anında cərimələnəcəklər. Yəni avtobus zolağına çıxan sürücü gözdən yayına bilməz. Dərhal cərimələnəcək.